Mikroskopda görüş dairəsində olan hüceyrələrin yaşına görə fərqləndirmək üçün nəyə diqqət edilməlidir? Biz bilirik ki, mikroskopda biz hüceyrəyə baxırıqsa, orada olan vakuolların miqdarı və eyni zamanda nüvənin vəziyyətinə görə hüceyrənin yaşlı və ya cavan olmasını təyin edə bilərik. Əgər vakuolların sayı çoxdursa, bu cavan hüceyrədir. Nüvə mərkəzdədirsə, bu cavan hüceyrədir. Əgər bir böyük vakuol və nüvə də qlafa doğru sıxışdırılıbsa, bu yaşlı hüceyrə deməkdir. Deməli, düzgün cavab C variantı.